Yaxşım mən şu. Kişimi hoca təyvəqə gəm, dəmdə qoysam bol deyəkən. Nəhədə o ləşdə yarəşdən mən? Cüdəyəm anıqa did bilən tikilgən ekən, ona didəm bordə etələş ki. Kilgən o dəm uzu yəm çıralı ekən, aşı o çıdır ekən. Kim çıralı idi, hə uzu? Zor ekən. Mən şəhə kiyində kiysən, çıralı qızı uşaq olar ekən. Uşaq olar ekən, doğru mu? Kiyim yarəşdi, mən ki, doğru mu? Siz kiyin yarəşkənsiniz, mən ki, kiyin yarəşkənsiniz. Siz çə Anıqalarım pulunu doleyin siz. Dümalarım. Ekspertizi kıldırdım. İyi, asapırdım. Ha, yüzüm ne deyin? Demali bu uyumu bitti. Anıqayı elantır versiniz, bol. Mali bu uyumu. Şu urgeniz daha mı hala uzun ki gelmiyor, bilesin. Bol maşın ona. Yüzün kızargenler ketti uyum ara, yüzün kızargenler ketti ara, aziz bana. Sağ ol, kukarım. Bir hafta da ketti, zaten kopti kino kaldı. Kime gelmem? Şani to amarın, mənim. Kim istəyirsən? Bunu qoyub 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 Mошенник. O'zingga yaqaro bo'lgani uchunmi yoki prosta? Sizga yaqaro bo'lgani uchun. Boshiga buni. Kanochi, qizlar obro' sotib yuradiganlar-chi. Mana lekin zo'r tushdi-ku. Mana bir roza bersin.